paytaxtda mahnı sifarişi və söyüş üstündə Dövlət Sərhəd Xidmətinin baş gizirini qətlə etdirməkdə, digər əməkdaşını isə bıçaqlamaqda təqsirləndirilən Orxan Zeynalov və İlqar Əbdürrəhmanovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. RTV xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmailovun sədrliyi ilə keçirilən prosesdə hadisə şahidləri dindirilib. Onlar bildiriblər ki, hadisə söyüş üstündə baş verib. Diqqətinizə çatdırıram ki, qətlə yetirilən mərhum Cəsarət Vəliyev və Camal Həsənov çox içkili idilər. Mərhum Cəsarət Vəliyev DJ-in boynundan sıxıb özünə tərəf çəkdi və sifariş etdiyi mahnının elan edilməsini tələb etdi. Onun dostu Camal araladı, lakin Cəsarət həddindən artıq çox içkili olduğu üçün onu sakitləşdirmək olmadı. Bu məqamda təqsirləndirilən şəxslər Orxan Zeynalov və İlqar Əbdürrəhmanov onlara söyüş söyməməyi dedilər. Daha sonra onların arasında dava yarandı. Bundan sonra Camal Həsənov qarşı tərəfi aşağı çağırdı. Lakin aşağıdakı davadan və bıçaqlanma anlarını görməmişəm, deyə şahid ifadəsində bildirdi. Qeyd edək ki, qətlə yetirilən Cəsarət Vəliyev Dövlət Sərhəd Xidmətinin baş giziri olub. Hadisə ötən il martın 16-sında xidmətdən kənar vaxtda saat 00:30 radələrində metronun 20 yanvar stansiyası yaxınlığındakı restoranda mahnı sifarişi və söyüş üstündə baş verib. Hadisədə Cəsarət Vəliyev qətlə yetirilib, Camal Həsənov isə xəsarət alıb. Hadisəni törətməkdə şübhəli bilinən Orxan Zeynalov və İlqar Əbdürrəhmanov polis əməkdaşları tərəfindən saxlanılaraq həbs qətimkan tədbiri seçilib. Qeyd edək ki, Orxan Zeynalov və İlqar Əbdürrəhmanov Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə ittiham olunur. Xatırladaq ki, baş gizir Cəsarət Vəliyev 44 günlük vətən müharibəsində və Ermənistanın geniş miqyaslı təxribatının qarşısının alınması zamanı döyüş əməliyyatlarında şəxsi igidlik və şücaət nümayiş etdirərək igidliyə görə, Cəbrəlin azad olunmasına görə və Zəngilanın azad olunmasına görə medalları ilə təltif edilib.